44 günlük vətən müharibəsinin ağrılı-acılı günlərində üzümüzdə təbəssüm yaradan, 30 ildir həsrətində olduğumuz torpaqlar alındı, məni alan olmadı, deyə sosial şəbəkədə hisslərini ifadə edən bir qıza, gecə-gündüz Qarabağın alınması üçün əsgərlərimizə dua elə, səni yerin dibində də olsan tapıb özüm alacam, söyləməklə reaksiya verən, könüllərdə taxt quran şəhidimiz, Daşqın Şəfiyevin qardaşı, Orxanın gözyaşları hər kəsi kədərləndirib. Sosial şəbəkələrdə yayılan bu görüntülər izləyiciləri gözyaşlarına qərq edib. Qeyd edək ki, Daşqın Şəfiyev 1989-cu il avqustun 22-sində Rusiyanın Krasnodar şəhərində anadan olub. Kəlbəcəri 4 yaşında tərk edən Daşqın 31 yaşında Qarabağ uğrunda döyüşlərdə haqq dünyasına qovuşub. Daşqın Şəfiyev noyabrın 5-də Laçın döyüşləri zamanı şəhid olub. Onun nəşi Samux rayonunun Seyidlər kəndində torpağa tapşırılıb.